Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova dünyada koronavirusun yayılması ilə əlaqədar olaraq ruslardan vəziyyətə görə məsuliyyət götürmələrini xahiş edib. Mən Rusiya Baş naziri Mikhail Mishustinin 14 mart tarixli bəyanatına birbaşa sitat gətirmək istərdim. Vətəndaşlarımızdan səyahətləri minimuma endirmələrini xahiş edirik, o deyib. Təbii ki, çox yaxşı başa düşürəm ki, səfərlər üçün pul artıq ödənilmiş, biletlər alınmışdır, ancaq vəziyyətə görə məsuliyyətli olmalısan və dəyişdiyini anlayaraq demək olar ki, hər 30 dəqiqədən bir ölkənin uçuşları ləğv etdiyi barədə məlumat alırıq, o əlavə edib.